New Jersey ştatında olan ermənipərəst senator Robert Menendez istifa verir. O, korrupsiyada təqsirli bilinir. Senator istifa ərizəsini ötən gün kongresi təqdim edib. Menendez daha əvvəl ABŞ kongresindəki 30 illik karyerasını bitirmək niyyətində olduğuna dair xəbərləri təkzib etmişdi. Senatın Xarici Əlaqələr Komitəsinə rəhbərlik etmiş qatı ermənipərəst senator Menendez uzun illər ABŞ-dəki erməni lobbisinin əsas simalarından biri olub. Ötən ay isə məhkəmə Menendez'ə 20 il həbs cəzası verib.